salamlayıram. Dərin ehtiramla hər bir kəsi salamlayıram. Kim ki bizi dinləyir. Doğrudan da bugünkü xəbər çox ağır xəbər idi. Yəni Hacı Şahin Həsənlinin vəfat etməsi xəbəri gəldi. Səhər, yəni biz də Kanada'da indi saat 10:20 deyim. Mən bu xəbəri səhər eşitdim. Çox üzüntülü xəbərdir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Hacı Şahin cavandır. Və cavandır və bu az vaxtında bu çox dərin məhəbbətini qazanmışdı xalqın. Xüsusən gənclərin məhəbbətini qazanmışdı. Hansı ki bu hər adama, hər bir dini xadimə müəyyəsdir olmur. Bəzən görürsən, adam var, savadı çoxdur. Nə bilim, kitablar yazır, elmi böyükdür, ancaq danışığı yoxdur. Xalqı özünə cəlb eləyə bilmir. Xalqı yığa bilmir. Hacı Şahin isə tam bunun əksinə xalqın məhəbbətini qazanmışdı. Yenə deyirəm, xüsusən gənc nəslin. Bu, heç nədən yaranmır. Bunun dərin kökləri olur. Bu, insanın özünün bir vergidir, mən deyərdim. Özünün qabiliyyəti, Allahın ona verdiyi bir qabiliyyətdir, bir hünərdir. Bəziləri görürsən, hələ bir yox, bir neçəsi oturur. Bu məclis aparmaq üçün kürsüdə otururlar, məclisi aparanlar. Bir neçəsi sakit olun, sakit olun deyirlər cəmaata. Yəni, bunlara qulaq asmır cəmaat. Hacı Şahin isə belə deyildi. Onun xütbəsinə minlərlə adam gəlirdi. Minlərlə axışıb gəlirdilər. Və bugün bayaq mən qoyurlar onun dəfni mərasimini. Axındır. İzdiham, böyük izdihamdır. Xalq axışım gəlib. Bu, böyük məhəbbətin təzahürüdür. Böyük hörmətin təzahürüdür. İstəkin təzahürüdür. Və bu, böyük itkinin, yəni görürsən ki, bu, böyük itkidir xalq üçün. Cəmaət üçün, camiyə üçün. Allah ona rəhmət eləsin. O, baxmayaraq ki, o, dini təhsili yoxdur. Mən baxdım, ona bilirdim, ancaq yenə də baxdım. O, texniki universiteti bitirib və bir də hələ orta məktəbi rusca oxuyub. Və bir də gedib o tarix institutunu oxuyub. Tarix fakültəsini bitirib. Lakin o, öz dərin biliyi ilə, çalışqanlığı ilə, bacarığı ilə bu mərtəbəyə yüksəlib və axund olub. Axund və alimdir. Axund və alimdir. Sözün həqiqi mənasında axund və alimdir və ziyalıdır. Çünki bu adamda ziya var, nur var. Belə bir söz var. Bu, bizim, mən bu Dünya Azərbaycanlıların qrupundayım. Orada bir Hacı Nizami Baloğlanov. Sağ olsun, bu nəsihətlər, yəni nömrələm 160 dənə nəsihətamiz belə mətnlər qoyur. Çox gözəl mətnlərdir, çox sağ olsun. Onlardan biri mənim diqqətimi cəlb elədi bugün, səhər. Deyir, gözəllik insanın sifəti ilə deyil, gözəl sifətə malik olmaqla deyil, gözəl qəlbə və gözəl düşüncəyə sahib olmaqlandır. Bunu mən ona soruşmuşdum ki, sözlər kimə aiddir, sənə bu nəsihətamiz, mətnləri, sözləri kimə aiddir. O, demişdi, bunlar müqəddəslərin sözləridir.
Bir dəfə də mən ona belə bir sualla müraciət eləmişdim ki, yəni sənə edilən pisliyə pisliklə cavab vermə. Onda hələ onda o mənə dedi ki, bu sözlər müqəddəslərə aiddir. Mən də doğrudan da yəni mənə edilən kim, məsələn bizə edilən bu bəd niyabətlərin bizim xalqa edilən bu pisliyə biz necə cavab verməliyik? Nə vaxta qədər? Nə vaxta qədər dözməliyik? Nə vaxta qədər üzü yumuşaq olmalıyıq? Nə vaxta qədər deyə bilərik ki, hə, bu da keçər gedər, bəsdir. Ol, keçmir də. Keçmir. Bunlar dinc deyilmirlər. Mən onu dedim ki, yəni bu necə bu söz yazılıbsa, bəs bu belə bir hal, belə bir vəziyyət, bəs nəzərə alınmıyor? Baxın, müqəddəslərin sözlərində, yəni sözləri bir günlük, beş günlük, on günlük deyil. Yəni, müəyyən bir vaxt məhdudiyyəti yoxdur. Bunlar yəni, daimidir bu sözlərin təsiri olmalıdır. İndi bugünkü gündə bu sözü biz necə işlədik? Kimə nə deyək? Kimə deyək ki, müqəddəs belə deyib? Sən bu cür hərəkət edin. Sənə qarşı düşmənçilik olunanda sən üzü yumuşaq oldun. Və yaddan çıxar. Nə vaxta qədər yaddan çıxarmalıyıq? Heç cür olmaz yaddan çıxarma. Yaddan çıxarırsan, məhv olursan. Yaddan çıxarırsan, yox olursan. Yaddan çıxarırsan, zülmə, əziyyətə düşürsən. Cavanlarımız gedir. Zaman-zaman balalarımız gedir. Bunu yani burada düşünmək lazımdır. Bu sözləri işlədəndə geri düşünmək lazımdır ya orada izah eləmək lazımdır ki məsələn bu şərait üçün deyil bu. İndi mən də belə bu həmən bu cümlələr ki mən oxudum orada bu sözü ki yani gözəl sifətə malik olmaqla deyil, gözəl düşüncəyə, gözəl qəlbə malik olmaqla. Ancaq ilk baxışda insanı yəni insanı təqdim edən onun xarici görünüşüdür. Sonra danışdıqca sən onu tanıyırsan, onun qəlbinə yəni tanış olursan qəlbindəki düşüncələri ilə. Necə qəlbə malik olduğu ilə sən tanış olursan. Və yəqinlik hasil edirsən ki, hə, bu gözəl qəlbə, gözəl düşüncəyə malikdir. Ancaq ilk baxışda sən insanı, yəni xarici görünüşü insana görünür. Təəssürat yaradır. Və mən deyərdim ki, deyir gözəl sifətə yox, Hacı Şahində gözəl sifət, yəni işıqlı sifəti var idi. Nurlu sifəti var idi. Bax, bu da cəlb edici idi. Və o bu nurlu sifətinə danışanda o zuhura verirdi. O qəlbindəki düşüncələri, gözəl düşüncələri o sifəti ilə, nurlu sifəti ilə, işıqlı sifəti ilə o onları batindən zahir edirdi. Batindəkiləri zuhura çıxarırdı. Və bu çox gözəl bir bacarıqdır. Çox gözəl bir qabiliyyət idi. Allahın ona verdiyi bir lütf idi. Ki, o da bunu xalqa çatdırırdı. Xalq üçün istifadə edirdi. Çox cavanlar onun məsələn söhbətlərinə qulaq asıb, əyri, yəni mənfi hərəkətlərini onları yerə qoyub, qayıdıblar düz yola. Mən nəsəsindən eşitmişəm bunu. Və mən eşitdiyim, bilmirəm indi o nə dərəcədə düzdür. Dünənki gündür o müayinə olunub. Müayinə olduq, bugün isə o rəhmətə gedib və namaz qılan yerinə. Deyir namaz qılan yerinə, sübh namazı vaxt olub. Allah rəhmət eləsin. Bu niyə belədir, niyə belə oldu, necə oldu? Yəni, nə deyim? Yəni, bizim bu gözləyək. Allah rəhmət eləsin deyək və gözləyək. Allah qəni-qəni rəhmət eləsin. Deyirlər insana biz sağlığında qiymət vermək lazımdır.
O sağlığında, xalq tərəfindən, xalqın məhəbbətini qazandı, xalq ona qiymət verirdi. Yəni, bir axundun qiyməti onun cəmaatı ilə bilinir. Nə qədər onun cəmaatı çoxdur, nə qədər cəmaatın ona münasibəti, hörməti, izzəti böyükdür, xalq ona diqqətlə qulaq asır, onun dediklərini başqalarına məsləhət bilir. Bunun ən böyük sayğı, yəni, xadim üçün, din xadimi üçün, hər hansı bir xadim, elə budur. Hər hansı bir ziyalının göstəricisi bu məhək daşıdır. Xalqın onu izləməsi, onun dalınca getməsi, ona qulaq asması, ondan ibrət götürməsi, bu elə bunun, yəni, buna olan qiymətdir. O da bunu tam varlığıyla, tam gücüylə göstərirdi və buna nail olmuşdu. Nail olmuşdu buna. Son, mən deyərdim ki, bu son illərin ən bacarıqlı, ən hünərli, ən qiymətli din xadimlərindən biri idi. Ən bacarıqlı. Bəlkə də ən bacarıqlısı idi. Ən bacarıqlısı idi. İndi bu sözümün, yəni dedim ki, yəni sağlığında qiymət. Məsələn, bizim qrupda olan bizim sənətkarımız var. Da, bu Nizami Əskərov. Həm də mənim qonşumdur. O başqa sahədədir. Musiqi sahəsində. Ancaq xalqımızın sənətkarıdır. Sənətkarıdır. Xalqımızın deməli mədəniyyətini təmsil eləyir. İncisənəti təmsil eləyir. Və Nizaminin də mən göndərmişdim. Vaxt tapıb danışa bilmir, deyə bilmirəm. Çatdıra bilmədim. Keçən dəfə də bu zəlzələdən danışdım. Nizami, salamlayıram sizi. Səni bağrıma basıram. Sən böyük, gözəl, layiqli bir sənətkarsan. Və nəyim bu, indi mən buradan istərdim deyim ki, Nizami haqqında Azərbaycanın ən layiqli, ən yüksək səviyyədə olan sənətkarları onun haqqında dəyərli sözlər, fikirlər söyləyiblər. Onların bir adlarını çəkin bir neçəsinin Avtandil, hansı ki, qarmon sahəsində ən zirvədə dayanandır. Avtandil onun haqqında nələr çox gözəl fikirlər söyləyib. Alim Qasımov. O, Alim Qasımov. Vəli Qədimov. Vəli. O klarnet ustası. Onun haqqında çox gözəl. Səkinə İsmailova. Çox adamlardır. Çox. Kəmalə. Kəmalə familiyası yalnız. Kəmalə, hə? Soram, deyilsən, çox, neçəsi var. Onların hamısının adlarını gələn dəfədə çəkərəm. Azı bir, neçə nəfərin bölünün haqqında, Nizami haqqında, qardaşımız haqqında çox dəyərli, qiymətli onun sənətinə Əlbaba Məmmədov, Əlbaba Məmmədov. Necə belə ürəklə danışır, istəklə danışır Nizami haqqında. Möhlət, tar çalan, tar ustası. Möhlət, Nizami haqqında çox-çox gözəl fikirlər söyləyir. Əlbaba müəllim dələcində, Allah rəhmət eləsin. Yəni, insana sağlığında qiymət vermək lazımdır. Din xadimini, sənətkarımızdır. Ədəbiyyatçımızdır, söz ustadlarıdır. Bunlar bizim xalqın yetirmələridir. Bunlar bizim xalqın deməli, adət ənənəsini saxlayanlardır. Bunlar bir xəzinədirlər. Bunlar bir xəzinədirlər. Bunlar vaxtlarını boş yerə sərf edən adamlar deyil. Bunlar gecə gündüz
çalışırlar, işləyirlər. Əlavələr eləyirlər özləri, yəni öz qabiliyyətləri ilə, hünərləri ilə yaradırlar. Onlar yaradıcı insanlardır. Yaradıcı insanlardır. Və mən istərdim bir də Hacıya, Hacı Şahinə rəhmət diliyim. Allah ona rəhmət eləsin.